Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqı və Instagram layihəsi Gənclər Günü münasibəti ilə gəncliyini göstər şüarı altında birgə müsabiqə elan edir. Müsabiqədə iştirak etmək üçün gənclər Instagramda öz gəncliklərini əks etdirən videonu çəkib paylaşmalıdırlar. Fevralın 1-i saat 23:59-a dək davam edəcək müsabiqədə paylaşılan videolar daha çox pozitiv gəncliyi əks etdirməlidir. Müsabiqədə iştirak etmək üçün digər şərtlər də var. Belə ki, iştirakçılar Instagramda Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının rəsmi Instagram səhifəsini izləməlidirlər. Həmçinin iştirakçıların videolarının görünməsi üçün profilləri mütləq açıq olmalıdır. Saxta səslər toplayan iştirakçılar müsabiqədən kənarlaşdırılacaq. Sevinç İskəndərova, Elmin Laçınov, Cavid Abbasov, Azərtac.